Değerli izləyicilər, videonu bəyənib kanala abunə olun ki, hər kəs son xəbərlərdən anında məlumatlansın. Mədəniyyət yazarı, kino araşdırmacı Vasif Ayan bugün vəfat edən əməkdar artist Vahid Əliyev barədə diqqət çəkən paylaşım edib. Azxəbər.com xəbər verir ki, bu barədə o Facebook hesabında yazıb. Vasif Ayan mərhum aktyorla görüş planladığını qeyd edib. Əməkdar artist Gənc Tamaşaçılar Teatrının istedadlı aktyoru, dostumuz Vahid Əliyevi ziyarət etməyə gəlmişdik. Qapıdan içəri keçəndə Vahid müəllim keçindi. Mən belə hadisə görməmişdim. İlk dəfə belə bir halla rastlaşıram. Bizi gözləyirdi. Təəssüf ki, gecikdik.